Dövlət Sərhəd Xidmətinin zabiti Fərid Əzizli qurumun bəzi zabitlərinin qeyri-əxlaqi hərəkətlər etməsi barədə iddialar səsləndirib. Dövlət Sərhəd Xidməti açıqlama yayaraq Əzizlinin iddiamlarına rəsmi cavab verib. Açıqlamada deyilir, son günlərdə bəzi sosial media və YouTube kanallarında Dövlət Sərhəd Xidmətinin zabiti Leytinant Əzizli Fərid Ceyhun oğlunun Dövlət Sərhəd Xidmətinin bir sıra vəzifəli şəxslərini hüquqa zidd əməllərdə ittiham etməsi barədə video yayılmaqdadır. Bununla əlaqədar olaraq bildiririk ki, Leytinant Əzizlinin ictimailəşdirdiyi məsələlərlə əlaqədar olaraq Dövlət Sərhəd Xidmətində araşdırma aparılmış, aidiyyəti hərbi qulluqçuların izahatları alınmış, güya qeyri-etik davranışa məruz qalması bildirilən vətəndaş dindirilmişdir. Araşdırma nəticəsində göstərilən hallar öz təsdiqini tapmamış, özünə qarşı hər hansı qeyri-etik davranışa yaxud fiziki təsirin baş verməsi əsgər valideyn tərəfindən inkar edilmişdir. Hazırda attestasiya qaydasında silahlı qüvvələrin ehtiyatına buraxılmağa təqdim olunmuş və bununla əlaqədar tibbi şəhadətləndirilməsi keçirilən Leytinant Əzizlinin zabitlərə böhtan atmasında əsas məqsədi şantaj yolu ilə özünün xidmətdə saxlanmasına nail olmaq. Bu alınmadığı halda isə Dövlət Sərhəd Xidmətinin şəxsi heyəti sırasından kənarlaşdırıldıqdan sonra bu halı xidməti vəzifələrinin icrasında yol verdiyi nöqsanlara görə deyil, güya həqiqəti yaydığına görə xidmətdən uzaqlaşdırılması ilə izah edə bilməkdir. Qeyd edilən video yazıda Dövlət Sərhəd Xidmətinin vəzifəli şəxslərinə böhtan atılması, yəni yalan olduğunu bilə-bilə onların şərəf və ləyaqətini ləkələyən və ya onları nüfuzdan salan məlumatların yayılması ilə əlaqədar olaraq toplanmış materiallar müvafiq hüquqi qiymətin verilməsi üçün rəsmi qaydada Azərbaycan Respublikasının hərbi prokurorluğuna göndərilmişdir. Leytinant Əzizli xidməti vəzifəsindən kənarlaşdırılaraq sərəncama götürülmüşdür.